Necə oldu belə? Heç nə, maşını vurdu da, bu da belənçi oldu da. Bu da öz yolu ilə gedirdi. Qazel onun üstünə lobalob gəlirdi. Qazel. Sizin maşında dünyasını dəyişdi? Yoldaşım dəyişdi. Kürdəmirdə zəncirvari ağır yol nəqliyyat hadisəsi baş verib. Belə ki, iki Mercedes və bir Ford'un toqquşması nəticəsində bir nəfər dünyasını dəyişib, iki nəfər isə ağır bədən xəsarətləri alaraq Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Hadisə Axsu Kürdəmir İmişli yolunun rayonun Sorsor kəndindən keçən hissəsində qeydə alınıb. Mercedesin sürücüsü İmişli rayon Telişli kənd sakini 70 yaşlı Əli-Əşrəf Mövsümov hadisə yerində dünyasını dəyişib. Avtomobildəki sərnişin 58 yaşlı Arifə Manafova isə ağır bədən xəsarətləri alıb. Həmçinin digər Mercedesdə olan 66 yaşlı Anya Tağıyeva da yaralanıb. Həyatını itirən Əli-Əşrəf Mövsümovun meyiti müayinə olunması üçün Səhiyyə Nazirinin məhkəmə tibbi ekspertizası və patoloji anatomiya birliyinin Kürdəmir rayon şöbəsinə aparılıb. Hazırda fakt araşdırılır.